Salam aleyküm əziz dəyərli dostlar, bugün mübarək cümə günüdür. Biz cümə günü ilə bağlı məscidimizdə bir neçə mömin qardaşdan müsahibə alacağıq. İnşallah bizi izləyin, biz də onlara yaxınlaşıb müəyyən suallarımızı verək. Salam aleyküm. Əmi, necəsiz, neynirsiniz? Allah can sağlığı versin. Teşekkür ederim. Bəli, kendiniz haqqında konuşun. Tamam, ismim Yusuf, Türkiye'den buraya misafir geldim. Sizin gibi arkadaşlarla tanışmak büyük bir şeref. Bugün burada cumamızı eda edeceğiz inşallah. İnşallah dayı. Allah size can sağlığı versin. Allah uzun ömürler. Biz de sizi tanıdığımıza göre çok sevindik. Həqiqətən də biz bir millet, iki dövləti, Allah xalqlarımızı, milletlerimizi daim müzəffər qərar versin inşallah. Cümə gününün də bərəkəti ilə bağlı nə deyə bilərsiniz? Cümə gününün gözəllikləri ilə bağlı. Cuma günleri insanların, Müslümanların bayramıdır, birleştiricidir, toparlayıcıdır. Birlikte beraber ibadet yaptıkları için sosyal ilişkileri daha da artmaktadır. Teşekkür ederim. Çok güzel vurguladınız. Müsahibeye göre de size teşekkür ederim. Allah size her zaman kömək olsun. Amin inşallah. Çok sağ ol. Biz hal-hazırda İmam Həsən Məscidinin karşısındayız. Məscidimizde təmir ve bərpa işleri gedir. Allah Teala bu işdə, bu gözəl bir mübarək əməldə faydası olan, pulu ilə, malı ilə, dövləti ilə iştirak edən hər şəxsə köməyində olsun inşallah. İndi biz öz əziz dayılarımızı, qardaşlarımızı sizə təqdim edirik. Salam əleyküm, əziz Rizvan qardaş. Allah sizdən razı olsun. Allah sizin ömrünüzü uzun eləsin inşallah ki, bu gözəl bir mübarək işdə işləyirsiniz. Ne deyirsiniz bu güzel cuma günü mübarəsində? Vallahi bu güzel cuma mübarəsində deyə bilərəm ki, Allah bütün müminləri qorusun. Allah ağamız, mollamız İmam Zaman ağanda zuhurun tezləşdirsin inşallah. Amin inşallah. Allah dünyada Əhl-i Beytin ziyarətindən, axirətdə isə Əhl-i Beytin şəfaətindən bizləri bir nəsib eləməsin. Amin inşallah. Çox sağ olun Rizvan qardaş. Allah Taala sizin ömrünüzü uzun bərəkətli qərar versin. 6 ay da yaxınlaşaq. Necəsiz, neynirsiniz 6 ayda? Allah işlerimize avant eləsin. Çok sağ olun ki bu güzel ve mübarek işte iştirak edirsiniz. Teşekkür ederim. Çok sağ olun. Allah razı olsun. Allah hamınızdan razı olsun. Cümə gününüz de mübarek olsun. Bütün Müslümanların cümə günü mübarek olsun inşallah. Allah İmam Hüseyin'i bize şefaatçi kılsın inşallah o dünyada. Amin inşallah dayı. Çok sağ olun. Teşekkür var olasınız. İnşallah ki biz müsahibimizi devam edirik. İndi isə yaxınlaşmaq istəyirik məscidimizdə. Öz əməklə, xidmətiylə iştirak edən dəyərli Asım qardaşımıza salam əleyküm. Asım qardaş, necəsiz, neynirsiniz? Sağ ol. Çox sağ olun. Yəni Asım qardaş kamera arxasında qalmağına baxmayaraq, məscidimizin sosial platformada tanıdılmasında çox böyük xidmətləri var. Allah ondan razı olsun inşallah. Çox təşəkkür edirik qardaş. Sağ olasınız. Bu günün gözəlliyi barəsində, cümə günü fəziləti barəsində nə deyə bilərsiniz? Və üstadımızın dediyi kimi, haqsızlığın aradan gedib haqqın, ədalətsizliyin aradan gedib ədalətin, sülhün, əmniyyətin bərqərar olan günüdür bugün. İnşallah ki, bu etdiyimiz təbliğatların nəticəsində, bu etdiyimiz əməllərin nəticəsində elə bizə və bu meçidə gələn, toplaşan insanlar İmam Zaman ağanı görmək nəsib olsun. İnşallah onun zuhuru tezliklə təcrid olsun. Allah bizi bu yolda güclü eləsin, müvəffəq eləsin. Ustadımızın kitabından oxumuşam mən. Deməli, dəyməz deyir bu dünya üçün bərbə zəhli evlər qurmağa. Əsil evimiz bizim axirətdir. Bəs buradakı, bu dünyadakı, bu dünyada yaşadığımız zamanda elə bir ibadətlər, elə bir xidmətlər etməliyik ki, inşallah bizim axirət evimizdə bizi bəzəsin və axirətdə bizi öz cənnəti ilə, öz ruzuları ilə müjdələsin inşallah. Allah hər bir kəsə qismət eləsin bu təbliğatları eləmək. Bizim də öhdəmizə düşən budur. İnşallah Allah bizi elə din yolunda qozatsın, din yolunda öldürsün inşallah. Çox sağ olun, dəyərli qardaş. Qardaşımız da həqiqətən düz deyir ki, bu dünyanı maddi yox, öz əməllərimizlə bəzəmiş olsaq, həm Allah yanında da, həm bəndə yanında da böyük bir hörmət və ehtiram qazanmış olarıq. Allah Taala bizi daim hörmətli və dəyərli bəndələrindən qərar versin inşallah. Dəyərli bizi izləyən izləyicilər, tamaşaçılar, biz indi məscidimizin dəyərli mömin axsaqqalı Yaqub dayı ilə müsahibə alırıq. Necəsiz Yaqub dayı, nə edirsiniz?
Salamun aleyküm. Bismillahirrahmanirrahim. Cümlemiz mübarek. Amin inşallah Yaqub da. Aziz gündə, aziz ayda, Şaban ayıdır, gözəl ayıdır. Sonuncu cümə günündə mən Allah Taala'dan arzum budur ki, bütün möminləri, bütün xalqımızı, bütün əhl-i-beyt sevənləri Allah kömək olsun inşallah. Amin inşallah da. Allah hamının canını sağ eləsin. Allah nə qəbləndə, ürəklərində nə arzular var, Allah kömək olsun inşallah. Arzum budur, gələn bu vaxtı bütün torpaqlarımız azad olsun. İmam zamanın zührünü tezləşdirsin Allah Taala. Biz də ona qullarının qulu olaq. Çox sağ olun Yaqub dayı. Onu da qeyd etmək lazımdır ki, Yaqub dayı bizim vətənimizin torpaqlarının müdafiəsində şücaətlə iştirak eləyib. Allah ondan razı olsun. Ona bərəkətli ömür və gözəl saadət arzu edirik hər iki dünyada. Allah sizi qorusun, Allah sizdən razı olsun. Minnətdaram, Allah razı olsun inşallah. Çox sağ ol müsahibəyə görə. Biz yenə öz müsahibəmizə davam edirik. Bizim diqqətimizi bir dayımız çəkdi. O bizim məscidimizə gəlib. Məscidlə bağlı təəssüratlarımız necədir? Xahiş edirik. Məscid Allah evidir, sənkardır. Cümə günün böyük fəzilət var. İmam Zaman ağa inşallah cümə günü zəhər eləyəcək. Allah cəmi dünya müsəlmanlara xeyr dua versin. Duaların qəbul eləsin. Bir-birimizə rahı mehriban olsun. Allah bu ölkədə, bizim bu ölkədən bəlanı götürsün. Hərbidə balalarımızı hifz eləsin. Şəhidlərimizi qəbri nur ilə dolsun. Hər evlərə xeyr dua versin. Allah cəmi qardaş bacılara xeyr dua versin. Ölkəmizi parlaq eləsin. Tamamən bərəkətli olsun. Qələbə çalaq öz torpağımızı alaq. Çox sağ olun. Allah sizdən razı olsun. Təşəkkür edirəm sizə. Allah sizin kimi üzü nurlu, dəyərli ağsaqqallarımızın çox eləsin. Və bizim müsahibəmiz davam eləyir. Biz təbiidir hər bir şey burada. Dayımız bizim məscidin dəyərli ağsaqqallarından biridir. Ona yaxınlaşaq ki, inşallah ki, dəstəmaz alır, Allah ibadətlərini ən ali dərəcədə qəbul eləsin. İnşallah ona İmam Hüseyn əleyhissalamın, İmam Rızanın ziyarətlərini, həcc ziyarətini qismət eləsin inşallah. Salam əleyküm, dayı. Cümləniz mübarək olsun. Allah sizə uzun ömür versin, can sağlığı versin. Allah sizi cənnətli eləsin, mənim namazlarınıza. Sağ olun da, Allah kimi evinizdə olsun. Ümumi məscidimizdəki abı hava haqqında nə deyə bilərsiniz? Allah gözəldir, mən hər şeydən razıyam. Yəni, mən uzun müddətli başlamamışam. Yəni, bir yaxınlarda 7-8 ay namaz qılıram. İnşallah ki, Allah ibadətinizdə daim eləsin. Daim ibadətlərinizi vaxtı-vaxtına gözəlləsin. Namazların qəbul eləsin. İbadətə gəldikdən sonra həyatınızda hansı dəyişiklər hiss elədiniz? Daha öncələr sanki o yox idi. Valla, mən ən birincisi çox yüngülləşmişəm. Yəni, elə bir ki, azal bezarım gedir. Yəni, işlərim avanda olur. Hara əlimi atsam boşa çıxmıyor. Yəni, mən bütün müsəlmanlarımıza istəyərim ki, hamısı namaz qılsın. Hamısı dinə itayət etsin. Allahın yoluna gitsin. Bu, bizi şərdən, xətərdən, bəladan qoruyar. İnşallah ki, dayı. Allah Taala dayının timsalında bütün namaz qılmayan dəyərli qardaşlarımıza tez bir zamanda ibadət eləməyi nəsib eləsin. Amin inşallah. Bizim dəyərli qardaşımız Ramin. Salam əleyküm, qardaş. Necəsiz, neyiniz? Allah kömək olsun, sağ olun, sağ olun. Ramin qardaşımız məscidimizin bərpasında, təmirində iştirak eləyir. Allah onun da bu gözəl əməlini ali dərəcədə mükafatlandırsın. Özünü, ailəsini, sevdiklərini qorusun inşallah. İmam Həsən məscidi barəsində, cümə günü barəsində, ümumi bizim İslamda olan yaşayışımız, həyatımız barəsində nə deyə bilərsiniz bir neçə kəlmə ilə? Cümə gündür. Bu ilə gözəl günlərdən biridir. Cümə bütün müsəlmanların bayramıdır. Allah bugün namaz qılanların da dəyərli günlərdən biridir. Bol-bol Allah da buyurur ki, sədəqələrimizə artırın. Bəli, bəli, bəli. Cümə günü yaxşı işlərlə məşğul olmaq lazımdır.
Allah'ın bizim için müəyyən etdiyi sırat-ı müstəqimdə yorulmadan, iradəli bir şəkildə irəliləmək lazımdır. Bəzən insanda süslük olur, adam çəkinmək istəyir ibadətlərdən. Bu da şeytanın bizə olan vəsvəsələridir. Bəli, düzdür. Şeytanın vəsvəsələrindən kənarda olmağın ən əsas yolu daim ibadətə doğru qaçmaqdır, zikirlər eləməkdir. İnşallah ki, Allah bizi islah olunan bəndələrinə qərar versin. Sizə də bu qısa müsahibəyə görə təşəkkür edirik. Əziz dəyərli qardaşımız. Sağ ol, vallahi Allah köməyiniz olsun. Sağ olun qardaş, var olasın inşallah.